5-10 dəqiqə fikirləşərsiniz. Tapmasanız videonu başladarsınız və dinləyərsiniz. Hı -hı. İndi mən başlayım izah eləməyə. Siz amma videonu dayandırın, baxmayın. 9-un üzərinə 4-ü gəlirik. Eləyir 13. 13-ün rəqəmlərinin cəmini toplayırıq. 1 ilə 3 eləyir 4. 8 ilə 12-ni toplayırıq. Eləyir 20. 20 ədədinin rəqəmlərini toplayanda 2 ilə 0 eləyir 2. 6 ilə 15-i toplayanda eləyir 21. 21 ədədinin rəqəmlərini toplayanda eləyir 3. 8 ilə 17-ni toplayırıq, eləyir 25. 25 ədədinin rəqəmlərini toplayanda 2 ilə 5 eləyir 7. Deməli, cavab 7-dir.